Salam dostlar, mən Ramil Məmmədov, Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyatı müəllimi. Dostlar, mən sizə 25 aprel tarixində MİQ və sertifikasiyaya hazırlaşan müdavimlərimiz üçün keçirdiyimiz sınav imtihanında istifadə olunmuş Azərbaycan dili suallarının izahını verəcəm. Diqqətlə qulaq asın. Birinci sualımız belədir. Uyğunluğu müəyyən edin. İsə hissəciyinin ixtisar forması sasiyə işlənmişdir. Feilin şərt şəkli sasiyə işlənmişdir. Demək, biz verilən bu xüsusiyyətlərə uyğun gələn cümlələri, nümunələri seçməliyik. Əvvəla sasiyə hissəciyi haqqında və sasiyə şərt şəkilçisi haqqında məlumat verim sizə. İdi, imiş isə hissəciklərinin şəkilsləşmiş variantları birbaşa feilin kökünü artırıla bilmir. Onlar feilin şəkillərinin şəkilçilərindən sonra artırılır. Feilin şəkillərinin şəkilçiləri ya birbaşa feilin kökünü ya da onun başlanğıc formasına artırılır. Yəni, qısa desək, feilin hansısa şəkilinin şəkilçisi ya feilin kökünü artırılacaq, ya da başlanğıc formasını artırılacaq. Amma hissəciklərin şəkilsləşmiş variantları heç vaxt birbaşa feilin kökünü artırılmaz. Onlar feilin şəkilinin şəkilçisindən sonra artırılır. Məsələn, gələcəksə sözündə sə şərt şəkilinin şəkilçisi deyil. Çünki gələcəksə sözünün kökü nədir? Gəlmək feili. Sözün kökünə birinci nə artırılıb? Əcək. Yəni, sasə birbaşa feilin kökünə artırılmayıb. Demək ki, bu feilin şərt şəkilinin şəkilçisi deyil. Bu, isə hissəcinin şəkilçiləşmiş variantıdır. Gələcək isə sözünə birinci əcək artırılıb. Acaq əcək, qəti gələcək zaman şəkilçisidir. Zaman şəkilçiləri hansı şəklə daxildir? Xəbər şəklində. Demək ki, bu feil xəbər şəklindədir. Yəni, qəti gələcək zamandadır və buradakı sasə isə hissəcinin şəkilçiləşmiş variantıdır. Bəzi tələbələr sual verə bilər ki, bəs niyə orada həm zaman şəkilçisi, həm də şərt şəkilinin şəkilçisi olmasın? Çünki bir feil bir şəkildə olar. Yəni, bir feildə bir şəklin şəkilçisi olar. Bir feil eyni anda iki şəkildə ola bilməz. Demək, nümunələrə baxaq. Qaranquş alçaqdan uçarsa, yağış yağacaq. Baxın, burada uçarsa sözü var. Uçarsa sözündə sasə var. Görək, bu sasə şərt şəkilinin şəkilçisidir, yoxsa isə hissəcinin şəkilçiləşmiş variantıdır. Bunu demək, doğru həll etmək üçün, doğru cavablandırmaq üçün çox asan bir yoldan istifadə edirik. Uçarsa sözünü tərkibinə görə təhlil edirik. Demək ki, sözün kökü uçmaq feilidir. Uçmaq feilinə birinci hansı şəkilçi artırılıb? Ar. Uçar. Ar burada qeyri-qəti gələcək zaman şəkilçisidir. Zaman şəkilçiləri hansı şəklə daxil idi? Xəbər şəklində. Demək ki, uçarsa feili xəbər şəklindədir. Buradakı sa birbaşa feilin kökünə, yəni uçmaq feilinə birbaşa artırıla bilmədiyi üçün şərt şəkilinin şəkilçisi deyil, isə hissəciyinin şəkilçiləşmiş variantıdır. Yəni, uçarsa sözündəki sa isə hissəcinin şəkilçiləşmiş variantıdır. Yəni, birə A aiddir. Od olmasa tüstü çıxmaz. Olmasa. Baxın, burada sa var. Bəzi tələbələrimiz deyə bilər ki, bəs müəllim, burada da sa birbaşa olmaq feilinə artırılmayıb. Mamə inkar şəkilçisindən sonra artırılıb. Fərq etməz. Zatən biz bilirik ki, inkar şəkilçisi nəyi inkar edirsə, ondan əvvəl gəlir. Məsələn, bir fiil qəti gələcək zamandadır, olacaq, biz bunu inkar edirik, olmayacaq. Və ya qeyri-qəti gələcək zamandadır, olar, inkar edirik, olmaz. Yəni, mamə şəkilçisə hansı şəkli inkar edirsə, ondan əvvəl gəlir. Ona görə buradakı sa feilin şərt şəkilinin şəkilçisidir. Yay fəslində qar biçinə yağış yaraşmazsa necə? Axmağa da şərəf yaraşmaz eləcə. Süleyman Peyğəmbər.
Demek ki, yaraşmazsa sözündeki sağ artık biz bilirik ki ise hissedinin şekilsizleşmiş variantıdır. Necə bildik? Yaraşarsa, yaraşmazsa. Gəlin, baxın, bu söz inkardadır. Ola bilər ki, bəzi tələblərimizə aydın olmasın. Bunu təsdiqə yazaq, yaraşarsa. Yaraşarsa, yaraşmazsa, yaraşarsa. Baxın, sözün kökü demək ki, yaramaq, yaraşmaq. Yaraşmağa birinci hansı şəkildə artırılıb? Ar. Ar qeyri-qəti gələcək zaman şəkildəsidir. Demək ki, bu fiil xəbər şəklindədir. Və buradakı sa artıq fiilin şərt şəklinin şəkildəsi ola bilməz. Çünki bu fiil xəbər şəklindədir. Bu isə hissəcinin şəkilsləşmiş variantıdır. Yəni, yaraşmazsa sözündəki sa isə hissəcinin şəkilsləşmiş yurd yerlərimiz üçün yaman qəribsəmişəm. Buradakı sə demək qəribsəmək bu yəni fiilin şərt şəklinin şəkilçisi və ya isə hissəcinin şəkilsləşmiş variantı deyil. Bu qəribsəmək qeyri-məhsuldar şəkilçidir. Fiil düzəldən qeyri-məhsuldar şəkilçisi var. İmsa, imsa, umsa, ümsə. Onun daxilindədir o. Yəni, şəkilçinin daxilindədir. Kim ədəb gözləsə hər əməlində, qılmaz ədəbsizin çirkin əlində. Qalmaz ədəbsizin çirkin əlində. Demək, burada gözləsə sözündə biz baxırıq ki, sə fiilin başlanğıc formasına artırılıb. Yəni bu sözü tərkibinə görə təhlil eləsək, sözün kökü göz ismidir. Göz ismindən gözləmək fiili düzəlib, gözləmək fiilinə sə artırılıb. Yəni bu sə fiilin başlanğıc formasına artırıldığı üçün artıq bu isə hissəcinin şəkilsləşmiş variantı yox, fiilin şərt şəklinin şəkilçisidir. Bax, izahımın əvvəlində demişdim axı, hissəciklər birbaşa fiilin kökünə artırılmır. Onlar fiilin şəkillərinin şəkilçilərindən sonra artırılır. Birbaşa fiilin kökünə və ya onun başlanğıc formasına artırıla bilən fiilin şəkillərinin şəkilçiləridir. Demək, doğru cavabımız hansı variant olacaq? 1A, C, 2B, Y. Doğru cavabımız A variantıdır. İkinci sual, yanlış fikri müəyyənləşdirin. Hər varianta baxaq. Ancaq bağlayıcıdan əvvəl virgül qoyulur. Bəli, amma, ancaq, lakin, fəqət, halbuki isə qarşılaşdırma bağlayıcılarından əvvəl virgül qoyulur. Ki bağlayıcısından sonra virgül qoyulur. Bəli, ki aydınlaşdırma bağlayıcısıdır. Özündən sonra virgül qoyulur. Çünki bağlayıcısından əvvəl virgül qoyulur. Tamamilə doğrudur. Və bağlayıcısı virgüllə ayrılmır. Tamamilə doğrudur. Və ilə bunlar birləşdirmə bağlayıcılardır. Yəni, bunlardan əvvəl və ya sonra virgül qoyulmur. Y variantı, madam ki, bağlayıcısından sonra virgül qoyulur. Burada biraz dayanaq. Madam ki, bağlayıcısından sonra virgül qoyulmur. Madam ki, indi ki, bir halda ki, hərçənd ki, bu bağlayıcıların olduğu cümlələrdə budaq cümlələrdən sonra virgül qoyulur. Yəni, məsələn, madam ki, bağlayıcısından həmən sonra virgül qoyulmur. Madam ki, bağlayıcısının olduğu cümlədə budaq cümlədən sonra virgül qoyulur. Amma Y variantında yazır ki, madam ki, bağlayıcısından sonra virgül qoyulur. Bu artıq səhv fikirdir. Yəni, doğru cavab burada Y variantıdır. Üçüncü sual, sözlərdən birinin leksik mənası düzgün göstərilməmişdir. Demək ki, elə doğru cavabımız A variantıdır. Mütərcim gözəl xətti olan, xeyr, mütərcim tərcüməçidir. Tərcümə edən adama deyirlər. Gözəl xətti olan adama xəttat deyirlər. Dördüncü sualımız belədir. Hansı nümunə sadə cümlə deyil? Sadə cümlə hansı cümləyə deyilir? Necə cümləyə deyilir? Bir qrammatik əsası olan cümlə sadə cümlədir. İki qrammatik əsası olan cümlə mürəkkəb cümlədir. Qrammatik əsas nədir? Baş üzvlərin olduğu cümlə, yəni yalnız bir miqdada bir xəbər olan cümlə
sadə cümlədir. Burada yalnız bir mübtəda bir xəbər deyəndə elə başa düşünülməsin ki, yəni bu cümlədə mübtəda və xəbərdən başqa ikinci dərəcəli üzv ola bilməz, yəni təyin tamamlıq ola bilməz, yox. Yəni əgər o cümlədə sadəcə bir mübtəda bir xəbər varsa, yəni ikinci mübtəda ikinci xəbər yoxdursa, bu sadə cümlədir. Orada təyin də ola bilər, tamamlıq da ola bilər, zərflik də ola bilər, amma mübtəda və xəbərdən bir dənə olsun. Məktəbimizdə yarış keçirildi. Nə keçirildi? Yarış. Yəni bu cümlədə bir mübtəda var, bir xəbər var. Bu sadə cümlədir. Havalar bərk soyuqdur. Necədir soyuqdur? Nə havalar? Burada da bir mübtəda, yəni bir xəbər var. İkinci mübtəda və ya ikinci xəbər yoxdur. Bu sadə cümlədir. Xalq görkəmli şəxsiyyətləri ilə öyünməlidir. Nə etməlidir? Öyünməlidir. Xəbərdir. Fe'lin vacib şəklində ifadə olunmuş xəbərdir. Kim? Xalq. Xalq burada toplu isimdən ifadə olunan mübtədadır. Yəni bu cümlədə də bir mübtəda bir xəbər var. İkinci mübtəda və ya ikinci xəbər yoxdur. Bu sadə cümlədir. Balta ilə kəsilməyən sözlə kəsilər. Nə edər? Kəsilər. Nə? Balta ilə kəsilməyən. Bu cümlədə mübtəda balta ilə kəsilməyən indiki zaman mənalı fe'li sifət tərkibi ilə ifadə olunub. Yəni burada da mübtəda və xəbərdən bir dənədir. İkinci mübtəda və ya xəbər yoxdur. Ona görə bu cümlədə sadə cümlədir. Həyat bizə verilir. Biz isə onu fəda edəndə qazanırıq. Bax bu demək qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədir. Həyat bizə verilir, amma biz onu fəda edəndə qazanırıq. Demək ki, bu mürəkkəb cümlədir. Doğru cavab Y variantıdır. Beşinci sual testin ən maraqlı suallarından biridir. Ən diqqət tələb edən və fe'l isim mövzusunda biliyin dərinliyini yoxlayan suallardan biridir. Ehlers-Venn diaqramına əsasən doğru fikirləri müəyyənləşdirin. Yara isim, yara fe'l. Demək, baxın, burada birinci, ikinci, bu yara ismine aid olan fikirlər olacaq. Üçüncü, hər ikisine aid fikir olacaq, yəni ortak fikir. Dördüncü, beşinci fikirlər sadəcə yara fe'linə aid olan fikirlər olacaq və ya yəni aid olmayan da ola bilər. Sadəcə dördüncü və beşinci fikirlər yəni yara fe'linin üzerinde irəli sürüləcək. Ola bilər səhv olsun, ola bilər ki doğru olsun. Baxın, əvvəla bu suala belə yanaşaq. Əvvəla bu suala belə yanaşaq. Demək. Baxın, birinci fikrə demək, nümunə olaraq belə bir cümlə yazılıb. Yalnız düzəltmə sözdür. Yəni birinci fikir baxın burada yara isminə aiddir. İndi yara ismi yalnız düzəltmə söz ola bilərmi? Yox. Niyə ola bilməz? İzah edin. Baxın yara ismi biri var məsələn qolumda yara var. Bu cümlədəki yara sözünün kökü yarmaq fe'lidir. Və oradakı a yarmaq fe'lindən yara ismi düzəldən leksik şəkildir. Yəni qolumda yara var. Bu cümlədəki yara sözü düzəltmə sözü oldu. Düzəltmə isim oldu. Amma deyirəm ki, sözümü çatdırın o yara. Sözümü çatdırın o yara. Kimə? O yara. Yara. Buradakı yara sözü insan mənasındadır. Yönlü çal şəkildisi qəbul etmiş yar, insan bildirən isim mənasındadır. Baxın, bu cümlədəki yara sözü artıq sadə söz olur. Demək ki, yara ismi yalnız düzəltmə söz ola bilməz. Həm düzəltmə söz kimi işlədilə bilər, həm də sadə isim kimi işlədilə bilər. Yəni birinci fikir səhvdir. Keçəm ikinci fikrə. Yazır ki, yalnız sadə sözdür. Yəni yara isminə yenə də aid eləyib bunu. Bayaq dedim, yara ismi nə yalnız düzəltmə söz kimi, nə də yalnız sadə söz kimi götürülə bilər. Bu söz həm düzəltmə söz kimi götürülə bilər, həm də sadə isim kimi götürülə bilər. Yəni nümunə gətirdiyim cümlələri təkrarən deyirəm. Qolumda yara var. Buradakı yara ismi düzəltmə isimdir. Yarmaq fe'lindən düzəlib.
sözümü çatdırın o yara. Bu cümlədəki yara sözü yönlü çalışı əkçisi qəbul etmiş insan mənalı yar ismidir. Bu artıq sadə isimdir. Yəni birinci, ikinci fikirlər yanlışdır. Bunları götürmürük. Bir neçə mənada başa düşülə bilər. Baxın, bu üçüncü fikirdir. Yəni ortaq fikir kimi veriblər. Gəlin görək bu doğrudur yoxsa yanlışdır. Yəni bir neçə mənada başa düşülə bilər fikri həm yara isminə aiddir, həm də yara feilinə aiddir. Görək doğru veriblər yoxsa yanlış veriblər. Demək, yara ismi dediyim kimi həm yönlü çalış şəkilçisi qəbul etmiş, insan mənası bildirən yar ismi kimi işlədilə bilər, həm də yarmaq feilindən düzəlmiş yara ismi kimi düşünülə bilər. Yəni bir neçə mənada işlədildi. İki mənada işlədildi. Yara fiil kimi hansı mənalarda işlədilə bilər? Məsələn, deyirəm ki, o mənim işimə çox yarayır. Yəni, fayda verir. İşin ucundan tutur. Bu mənadadır. Yəni, kömək etmək mənasında, fayda vermək mənasında. Bir də var, məsələn, deyirəm ki, yara fiili arzu şəklində işlədilə bilər. Məsələn, deyirəm ki, kaş o bu kötüyü yaraydı. Kaş o bu kötüyü yaraydı. Yəni yarmaq yaraydı. Görürsünüz, yara fiili həm əmr şəklində olan fiil kimi işlədilə bilər, həm də arzu şəklində olan fiil kimi işlədilə bilər. Yəni bir neçə mənada başa düşülə bilər. Demək ki, bu ortaq fikir kimi verilən üçüncü fikir doğrudur. Hər ikisinə də aiddir. Hər iki mənası fiil olan amonimdir. Bunu dördüncü fikir kimi yara fiilinə aid ediblər. Gəlin görək doğrudur yoxsa yanlışdır. Demək, yara sözü amonimdir. Bir mənası isimdir, bir mənası fiildir. Əmr şəklində olan fiildir. Yəni bunun hər iki mənası gördük ki, fiil deyil. Biri isimdir, biri fiildir. Bu səhv fikirdir. Beşinci fikir kimi veriblər ki, xeyir vermək mənası da var. Bəli, yaramaq feili, fayda vermək, xeyir vermək, bir işin ucundan tutmaq mənasındadır. Bu doğru fikirdir. Demək ki, burada biz doğru fikirləri götürməliksə, üçüncü, beşinci fikirlər doğrudur. Doğru cavab A variantıdır. Sonra altıncı suala keçək. Altıncı sualımız belədir. Biri ümumi qrammatik mənasına görə digərlərindən fərqlənir. Ümumi qrammatik məna nə deməkdir? Yəni nitq səsi baxımından fərqlənir. Məsələn, bizə verilən 5 variantdan 4 variantındakı sözlər isim olacaq, birində sifət olacaq və ya 4-ündə sifət olacaq, birində isim olacaq və ya 4-ündə feil olacaq, birində sifət olacaq. Yəni ümumi qrammatik mənasına görə fərqlənmək, nitq səsinə görə fərqlənmək deməkdir. Hər bir varianta baxaq. A variantında sərt. Nitq səsi kimi sifətdir. B variantında zərif. Nitq səsi kimi sifətdir. C variantında incəlik. Bu nitq səsi kimi isimdir. İncə sifətindən lıq-lik, lüq-lük çəkilçisi vasitəsilə düzəlmiş isimdir. Yəni bu artıq isimdir. D variantında cod sifətdir. Y variantında mülayim sifətdir. Yəni mən baxıram ki, A, B, D, Y variantındakı sözlər nitq səsi kimi sifətdir. C variantındakı incəlik sözü isimdir. Yəni bu digərlərindən fərqləndi ümumi qrammatik mənasına görə. Doğru cavab C variantıdır. Yeddinci sual. Yeddinci sualımız mətn tipli sualdır. Mətnlə bağlı hansı fikir səhvdir? Gəlin mətni oxuyaq. Azərbaycan karikatura sənətinin banisi Əzim Əzimzadədir. O, yaradıcılığında Təbriz Azərbaycan Miniatür Məktəbinin və Rus rəssamlıq məktəbinin ənənələrindən bəhrələnmişdir. Əzim Əzimzadə böyük satirikimiz Mirzə Əkbər Sabirin Topoqnaməsinə çəkdiyi illüstrasiyalarla kitab qrafikası sənətinin əsasını qoymuşdur. Əzim Əzimzadə böyük satirikimiz Mirzə Əkbər Sabirin Topoqnaməsinə çəkdiyi illüstrasiyalarla kitab qrafikası sənətinin əsasını qoymuşdur. A variantında deyir ki, ilk iki məktəbin ənənələrindən faydalanmışdır. Bəli, yəni mətndə oxuyanda aydın olur ki, Əzim Əzimzadə iki məktəbin ənənələrindən bəhrələnib. Hansı məktəblərdir? Təbriz Azərbaycan Miniatür Məktəbi və Rus Rəssamlıq Məktəbi. Bu doğru fikirdir. Tanınmış satirik şairdir. Yox.
Tanınmış satirik şair Əzim Əzimzadə yox, Mirzə Ələkbər Sabirdir. Əzim Əzimzadə tanınmış demək illüstrasiya çəkən bir adam ola bilər, qrafik ola bilər. Azərbaycan karikatura sənətinin yaradıcısı Əzim Əzimzadədir, doğrudur. O ilk kitab qrafikasımızdır, doğrudur. Böyük rəssamdır, doğrudur. Yəni burada yanlış cavab B variantıdır. Tanınmış satirik şairdir. Bu Əzimzadəyə aid deyil, Mirzə Ələkbər Sabirə aiddir. 8-ci sualımız belədir. Uşaq yaşlarından bədbəxt hadisə nəticəsində görmə və eşitmə qabiliyyətlərini itirən insanlara qayğı xüsusidir. Cümləsində yazılışı və tələffüzü fərqli olan neçə söz var? Çox tələbə biz fikir verdik ki, burada B variantını seçib onların tapdıqları sözlər bunlardır. Uşaq yaşlarından qabiliyyətlərini insanlara. 4 bu sözü tapıb və doğru cavab kimi B variantını götürüblər. Bu belə deyil. Burada 5-ci sözdə var ki, yazılışı deyilişindən fərqlənir. Baxın, uşaq sözündə uşaq sözündən sonra samitlə başlayan söz gəlib və uşaq sözünün son samiti olan q, x kimi tələffüz ediləcək. Yaşlarından sözündə dan çıxışlı x şəkilçisidir, nan şəklində tələffüz ediləcək. Yaşlarından qabiliyyətlərini sözündə tələffüzdə y-nın biri düşəcək. İnsanlara sözündə lar cəm şəkilçisi nar kimi tələffüz ediləcək insanlara. Bu 4 söz tapıldı. Bəs 5-ci söz hansıdır? Xüsusidir. Baxın, xüsusidir yazılır, yəni dir yazılır, amma tələffüzdə r deyilmir, xüsusi di. Yəni r düşür tələffüzdə. Bu da yazılışla deyiliş arasında fərq əmələ gətirir. Yəni kəmiyyət fərq əmələ gətirir. Çünki səs düşmə hadisəsi var. Ona görə burada 5 sözün yazılışı və tələffüzü bir-birindən fərqlənir. Uşaq yaşlarından qabiliyyətlərini insanlara xüsusidir. Doğru cavab C variantıdır. 9-cu sualımız belədir. Vurğusu ilk hecaya düşən sözləri müəyyən edin. Türkiyə. Burada mən sizin nəzərinizə bir məqamı çatdırım. Sizə demək bir məlumat verəcəm. Qeyd eləsəz yaxşı olar. Sonu iya, giya, eya, eyə, ika hissəcikləri ilə bitən sözlərdə vurğu bu hissəciklərdən həmən əvvəlki hecanın üzərinə düşür. Təkrar edirəm. Sonu iya, giya, eya, eyə, İka hissəcikləri ilə bitən sözlərdə vurğu bu hissəciklərdən həmən əvvəlki hecanın üzərinə düşür. İki dənə söz istisnalı təşkil edir. Dramaturgiya, pandemiya. Yəni, dramaturgiya sözünün sonunda giya hissəcindən bitir, amma bu sözdə vurğu giya hissəcindən əvvələ yox, elə giyada ginin üzərinə düşəcək. Pandemiya sözündə də sözün sonu iya hissəcindən bitir, amma bu sözdə vurğu iya hissəcindən əvvəlki hecanın üzərinə yox, iya hissəcində elə i saitinin üzərinə düşəcək. Demək ki, Türkiyə, baxın sözün sonu iya ilə bitir, Türkiyə. Demək ki, vurğu bu sözdə iya hissəcindən həmən əvvəlki hecanın üzərinə, yəni birinci hecaya düşəcək, Türkiyə. Demək ki, bu sözdə vurğu birinci hecaya düşdü. Filosof. Filosof demirik ki, filosof. Burada vurğu ikinci hecaya düşür. Lo-nun üzərinə düşür. Amma bizə ilk hecaya düşən deyir. Ona görə bunu götürmürük. Mimika. Baxın, sizə mən bayaq nə dedim? Sözün sonu ika hissədiyi ilə bitirsə, vurğu həmin sözdə bu hissədikdən həmən əvvəlki hecanın üzərinə düşəcək. Yəni, mimika sözündə vurğara düşəcək. İka hissədiyindən həmən əvvəlki hecanın üzərinə. Yəni, birinci hecanın üzərinə düşəcək. Mimika. Duyğu sözündə vurğu son hecaya düşür. Duyğu, duymaq fiilindən düzəlmiş isimdir. Vurğusu son hecaya düşür. Müəyyən sözündə də vurğu son hecaya düşəcək. Doğru cavabımız 1-3-dür. C variantı. 10-cu sualımız belədir. Cümlədəki nöqtələrin yerinə uyğun gələn toplu ismi müəyyənləşdirin. Toplu isimlər cəm şəkilçisi qəbul edə bilir. İstisna olaraq məsələn, bu toplu isimlər cəm şəkilçisi qəbul etmir. Demək, əhali, cəmaat, bəşər. Doğru cavabımız hansıdır? D variantı. Əhali, bəşər.
11-ci sualımız belədir. Söz birləşmələrindən ibarət olan cümləni müəyyən edin. Demək, hər bir varianta baxaq. Yəni, şərtdə bizə onu deyir ki, elə bir cümlə seçin ki, həmin cümlədə işlənmiş bütün cümlə üzvləri hər hansısa bir söz birləşməsindən ifadə olunsun. Yəni, məsələn, cümlədə mübtəda və xəbər varsa, mübtəda da söz birləşməsinə ifadə olunsun, xəbər də söz birləşməsinə ifadə olunsun. Və ya təyin xəbər varsa, və ya təyin tamamlıq varsa, hər ikisi söz birləşməsinə ifadə olunsun. Gələcək şübhəsiz güzgüdür. Nədir güzgüdür? Nə gələcək? Necə güzgüdür? Şübhəsiz. Məsələn, burada şübhəsiz güzgü birinci növ təyinli söz birləşməsi götürülə bilir. Elmi olan güclü olar. Demək, elmi olan güclü olar. Burada olmak bilirsiniz ki, söz birləşməsi və ya tərkib əmələ gətirə bilmir. Etmək, eləmək, olmaq, bilmək, qılmaq sözləri söz birləşməsi və tərkib əmələ gətirə bilmir. Ona görə B variantında, yəni heç bir cümlə üzvü söz birləşməsinə ifadə olunmayıb. Məsələn, A variantında mən bir şey demədim. Burada gələcək. Demək, bu mübtədadır və yəni söz birləşməsinə ifadə olunmur, belə sözlə ifadə olunub. Şübhəsiz güzgüdür. Burada da bilirsiniz ki, əksər birinci növ təyinli söz birləşmələri sintaktik təhlil zamanı tərəflərindən parçalanır, bütövlükdə götürülmür. İnsanın əməli onun həyat göstəricisidir. Nədir? Onun həyat göstəricisidir. Xəbər üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub, onun göstəricisi. Mübtəda İnsanın əməli. Mübtəda da üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub. Yəni bu cümlədə bu cümlə yalnız baş üzvlərdən ibarət olan cümlədir, müxtəsər cümlədir, sadə cümlədir və hər iki baş üzv üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub. Hər iki baş üzv quruluşca mürəkkəbdir. Yəni insan əməli mübtəda da mürəkkəbdir, onun həyat göstəricisi xəbər də mürəkkəbdir. Niyə mürəkkəbdir? Çünki biz bilirik ki, hər hansısa bir cümlə üzvü mürəkkəb adla söz birləşməsi və tərkiblə ifadə olunarsa, o cümlə üzvü quruluşca mürəkkəb cümlə üzvü sayılır. Burada doğru cavabımız C variantıdır. Ədalət kainatın ruhudur. Nədir kainatın ruhudur? Burada nə ədalət? Bu cümlədə sadəcə xəbər üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub. Əxlaq cəmiyyətin təməlidir. Nədir? Cəmiyyətin təməlidir. Nə? Əxlaq. Bu cümlədə də sadəcə xəbər üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub. 13-cü sualımız belədir. Ən böyük sədaqə biliyi bilməyənlər arasında yaymaqdır. Cümləsində hansı söz tabe tərəf deyil? Demək, nədir? Biliyi bilməyənlər arasında yaymaqdır. Xəbər, ismi xəbərdir. Məsdər tərkibindən ifadə olunub. Nə sədəqə, necə sədəqə, böyük sədəqə. Burada sədəqə mübtədadır. Böyük feildən düzəlmiş sifətlə ifadə olunan təyindir. Böyük sədəqə. Baxın, bu birinci növ təyinli söz birləşməsidir. Təyinlə mübtədadır. Təyin mübtədə arasında yanaşma əlaqəsi olur. Yanaşma əlaqəsində də necə, nə cür, hansı, neçənci, nə qədər, nə zaman, nə vaxt, nə tərzdə suallarından birini verə bildiyin tərəf yanaşma əlaqəsinə görə asılı tərəfdir, yəni tabe tərəfdir. Burada da böyük sədəqə, necə sədəqə, böyük sədəqə, mən o necə sualını böyük sözünə verə bildiyim üçün burada böyük sözü yanaşma əlaqəsinə görə asılı tərəfdir, yəni tabe tərəfdir. Sədəqə sözü mübtədadır, əsas tərəfdir, yəni tabe edən tərəfdir. Sədəqə nədir? Biliyi bilməyənlər arasında yaymaqdır. Yəni burada mübtəda və xəbər arasında da uzlaşma əlaqəsi var. Uzlaşma əlaqəsində də mübtəda əsasdır, yəni tabe edən tərəfdir, xəbər asıl tərəfdir, yəni tabe tərəfdir. Ona görə sədəqə sözü yanaşma əlaqəsində də, uzlaşma əlaqəsində də asıl tərəf, estağfurullah, əsas tərəf olur. Yəni tabe tərəf, tabe edən tərəf olur, tabe tərəf olmur. Doğru cavabımız Y variantıdır. 13-cü sual. İrəlini görməyən yerində sayar. Nümunəsində işlənən cümlə üzvlərini ardıcıllıqla müəyyən edin. Nə edər? Yerində sayar.
Kim irəlini görməyən? Bu cümlə yalnız baş üzvlərdən ibarət olan cümlədir, müxtəsər cümlədir, sadə cümlədir. Cümlənin mübtədası irəlini görməyən indiki zaman mənalı fe'li sifət tərkibi ilə ifadə olunub. Xəbər yerində saymaq frazoloji birləşmə ilə ifadə olunub. Demək, bu cümlə yəni mübtəda və xəbərdən ibarətdir. Doğru cavab 4-3 A variantıdır. 14-cü sual. 14-cü sual çox maraqlı suallardan biridir və çox diqqət tələb edən, biliyi dərinliyinə qədər yoxlayan suallardan biridir. 14-cü sualda bizə nə deyir? Uyğunsuzluğu müəyyən edin. Demək, dünyada ən böyük dərd cahillikdir. Deyir ki, bu cümlə ya ümumi şəxsi cümlədir, ya da müəyyən şəxsi cümlədir. İndi sən özün seç, hansı doğrudur. Demək, ümumi şəxsi cümlə hansı cümləyə deyilir? Mübtədası yoxdur. Təsəvvür edilə bilər, artırıla bilər xəyali olaraq. Amma yəni konkret olaraq yazılanda mübtəda yazılmır. Xəbəri ya ikinci şəxsin təkində, ya da üçüncü şəxsin cəmindədir. Və bu cümlələrdə fikir hamıya aid olur, ümumidir. Daha çox atalar sözləri, məsəllər, aforizmlər ümumi şəxsli cümlə formasında olur. Amma biz yeri gəlmişkən deyim, bunu bilirik ki, atalar sözünün, məsəlin və ya aforizmin mübtədası varsa, o ümumi şəxsli cümlə yox, müəyyən şəxsli cümlə sayılır. Dünyada ən böyük dərd cahillikdir. Baxın, müəyyən şəxsli cümlənin də mübtədası və xəbəri olur. Müəyyən şəxsi cümlənin xəbəri hər üç şəxsin təkində və cəmində olur. Müəyyən şəxsi cümlənin mübtədası buraxıla bilir. Xəbərdəki şəxs sonuna baxıb asanlıqla bərpa eləyə bilirsən. Yəni, bunlara deyirlər mübtədası buraxılmış müəyyən şəxsi cümlə. Sadəcə bir şeyi yadımıza saxlayaq. Əgər müəyyən şəxsi cümlənin xəbəri üçüncü şəxsin cəmindədirsə, onun mübtədası buraxıla bilməz. Çünki mübtədası buraxılarsa, artıq bu qeyri-müəyyən şəxsi cümlə olar. Dünyada ən böyük dərd cahillikdir. Nədir? Cahillikdir. Nə? Dərd. Yəni bu cümlədə mübtəda və xəbər var. Artıq bu, yəni hikmətli fikir olsa da mübtədası və xəbəri var. Bu ümumi şəxsi cümlə yox, müəyyən şəxsi cümlədir. Yəni baxın bu bir uyğunsuzdur. Şöhrətpərəst adamdan ədalət gözləmə. Buna deyir ki, ya şəxsi cümlədir, ya da müəyyən şəxsi cümlədir. İndi özün tap. Demək, şəxsiz cümlə mübtədası yoxdur. Təsəvvür edilməsi və bərpa edilməsi mümkün deyil. Xəbəri hər zaman yalnız üçüncü şəxsin təkində olur. Demək, şəxsi cümlələri tapanda biraz tələbələr çətinlik çəkirlər. Mən bunun qısa yollarını istədiyim qeyd edin. Əgər bir cümlənin mübtədası yoxdursa, bərpa edilməsi mümkün deyilsə, və xəbəri şəxsiz növ feillə ifadə olunubsa, daha doğrusu xəbəri frazoloji birləşmə ilə ifadə olunubsa, bu şəxsi cümlədir. Əgər bir cümlənin xəbəri şəxsiz növ feillə ifadə olunubsa, bu şəxsi cümlədir. Təkrar edirəm. Əgər bir cümlənin mübtədası yoxdursa, bərpa edilməsi mümkün deyilsə, xəbəri frazoloji birləşmə ilə ifadə olunubsa, bu şəxsi cümlədir. İkinci asan yol. Əgər cümlənin xəbəri şəxsiz növ feillə ifadə olunubsa, bu şəxsi cümlədir. Zaten cümlənin xəbəri şəxsiz növ feil olarsa, o cümlədə mübtəda olmur. Üçüncü yol da budur. Demək, bəzən şəxsiz cümlələr təkcə xəbərdən ibarət olur. Üçüncü şəxsin təkində işlənmiş xəbərlərdən ibarət olur. Məsələn, Novruzun son çərşənbəsi idi. Baxın, burada ismi xəbərdir. Novruzun son çərşənbəsidir. Xəbər sadəcə üçüncü növ təyinli söz birləşməsinə ifadə olunub. Baxın, belə yəni cümlələr şəxsi cümlələr sayılır. Şöhrətpərəst adamdan ədalət gözləmə. Çox tələbə elə düşünür ki, sən gözləmə. Hə, müəllim, mən bura səni artıra bilirəm. Hə, bu mübtədası buraxılmış müəyyən şəxsi cümlədir. Yox. Şöhrətpərəst adamdan ədalət gözləmə. Bu nə müəyyən şəxsi cümlədir, nə də şəxsi cümlədir. Bu xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsi cümlədir. Yəni bu təkcə sənə aid olan fikir deyil ki.
Bu hamıya aiddir. Yəni hamıya məsləhət görürlər ki, şöhrətpərəst adamdan ədalət gözləmə. Təkrar edirəm, bu xəbəri ikinci şəxsin təkində olan ümumi şəxsin cümlədir. Yəni burada 3 də 4 də uyğunsuzdur. Yaxşılığı başa vurmazlar. Bu ümumi şəxsin cümlədir. Xəbəri üçüncü şəxsin cəmində olan ümumi şəxsin cümlədir. Burada da qeyri-müəyyən şəxsin cümlə. Bax, bu uyğunsuzdur. Yəni uyğunsuzluğu seçiriksə 1, 3, 4, 5. Doğru cavab A variantıdır. 15-ci sual. Sual cümlələrindən birini söz cümlə ilə cavablandırmaq olmur. Əvvəla sual cümlələri haqqında məlumat vereyim, sonra söz cümlə haqqında məlumat vereyim, ondan sonra keçək sualımızı işləyək. Demək, sual cümlələri üç yolla yaranır. Sual intonasiyası vasitəsindən, sual ədədləri vasitəsindən, sual əvəzlikləri vasitəsindən. Bəzən elə sual cümləsi olur ki, orada yəni həm sual ədədi var, həm də sual əvəzliyi var. Bunlara kompleks sual cümləsi cümlələri deyilir. Məsələn, bəs evə nə vaxt gələcəksən? Bu sual cümləsində bəs sual ədədi də var, nə vaxt sual əvəzliyi də var. Bu kompleks sual cümləsidir. Ümumiyyətlə bir şeyi nəzərinizə çatdırım. İstənilən sual cümləsində az və ya çox dərəcədə sual intonasiyası olur. Söz cümlə nədir? Söz cümlələr üzvlənməyən cümlələrdir. Bunlar təsdiq və inkar ədədləri ilə, təsdiq bildirən modal sözlərlə, nidalarla ifadə olunur. Və əgər sizə belə bir sual düşsə ki, hansı sual cümləsini söz cümlə ilə cavablandırmaq olmur, ağlınızda olsun, sual əvəzliyi vasitəsilə yaranmış sual cümləsini söz cümlə ilə cavablandırmaq olmur. Təkrar edirəm, sual əvəzliyi vasitəsilə yaranmış sual cümləsini söz cümlə ilə cavab vermək olmur. İndi görün, hansı variantda sual cümləsi sual əvəzliyi vasitəsilə yaranıb? Doğru cavab B variantıdır. Birləşmiş Millətlər Təşkilatı nə vaxt yaranıb? Baxın, nə vaxt? Bu sual cümləsi sual əvəzliyi vasitəsilə yaranıb. İndi sən bu sual cümləsinə hə, yox, bəli, əlbəttə, aha deyə cavab verə bilərsən, təbii ki, yox. Gəlin digər varianta baxaq. Avropada bütün xalqlar eyni kökdən mi yaranıb? Bax, kökdən mi yaranıb? Burada mi sual ədədi var. Sən buna bəli, hə, əlbəttə, aha deyə cavab verə bilərsən. 16-cı sual. Azərbaycanın Qurtuluş Mücadiləsi Çanaqqala döyüşündən sonra Türk dünyasının yaxın keçmişdə gördüyü ən böyük hadisədir. Mustafa Ertəkinər cümləsində məcazi mənada işlənmiş sözü müəyyən edin. Demək, bu cümlədə məcazi mənada işlənmiş sözlər bunlardır. Yaxın, böyük, yaxın keçmiş. Yəni keçmiş necə yaxın ola bilər, necə uzaq ola bilər? Yaxın ev ola bilər, yaxın mağaza ola bilər. Böyük hadisə, yəni hadisə necə böyük ola bilər? Biz ona böyük deyirik, yəni şişirdirik. Belə deyək, mübaliğə edirik də sanki. Yəni böyük ev ola bilər, böyük meydança ola bilər. Amma hadisə, yəni xəttkeş qoyub ölçmürsən ki, bu böyükdür yoxsa balacadır. Sadəcə hadisənin o görkəminə görə deyirsən ki, bu məsələn cüzi hadisədir, balaca hadisədir və ya böyük hadisədir. Cavab 3-5 A variantıdır. 17-ci sual. M, mi, mu, mü ədatı budaq cümləni baş cümləyə bağlayan vasitə deyil. Yadınıza saxlayın. Şərt budaq növlü tabeli mürəkkəb cümlələrdə m, mi, mu, mü ədatı bağlayıcı vasitə kimi işlənir. Bir gün kitab oxumadın mı? Özümün narahatısıdır. Burada m-nı sasənlə əvəzləyə bilirsənsə, yəni şərt şəklinin şəklisini əvəzləyə bilirsənsə, deməli bu şərt budaq növlü tabeli mürəkkəb cümlədir. Bir gün kitab oxumasan, özümün narahatısıdır. Külək əsdi mi? Bir həftə ev eşiyinin tozunu yığmaq olmur. Külək əssə, bir həftə ev eşiyinin tozunu yığmaq olmur. Demək ki, buradakı mi-lər sasənlə əvəz olunur deyə bunlar şərt budaq növlü tabeli mürəkkəb cümlədə budaq cümləni baş cümləyə bağlayan vasitə kimi çıxış edir. Amma 3, 4, 5-ci cümlələrdəki mı ədatı ədatları sadəcə yəni suallıq məzmunu yaradıb bağlayıcı vasitə kimi işlənməyib. Doğru cavab 3, 4, 5 C variantıdır. Uyğunluğu müəyyən edin. Durğu işarələrinin səhv qoyulduğu vasitəsiz nitqli cümlə
Durğu şərhlərinin düzgün qoyulduğu vasitəsiz nitqli cümlə. Biz fikir verdik imtahanda iştirak edən tələbələrin əksəriyyəti bu sualda yanlış cavab veriblər. Demək, yəni əslində elə də çətin sual deyil. İzah edəcəm ətraflı, diqqətlə qulaq asın. Demədimmi, qollarımı bağlama, peşman olarsan. Baxın, burada demədimmi. Bu müəllifin sözüdür. Müəllifin sözündən sonra qoşa nöqtə qoyulur. Təsəvvür edin ki, im qoşa nöqtə. Müəllifin sözündən sonra vasitəli nitq gəlir. Bu dırnağın içərisində verilir. Yəni vasitəsiz nitq gəlir, bu dırnağın içərisində verilir. Qollarını bağlama, peşman olarsan. Baxın, burada yəni dırnaqlar qoyulub, sual işarəsi də dırnaqların içərisindədir. Yəni burada məsələn qollarını bağlama, virgül qoyulub, yəni intonasiya bitkinliyi var müəyyən qədər. Hər hansı bir durğu şərhsiz səhv işlədilməyib. Yəni bütün durğu şərhləri yerində işlədilib. Rıza dedi, bura bax, ay Allah qonağı, niyə ev eşiğinden ayrı düşmüsən? Burada bir şey səhvdir. Sual işarəsi dırnağın çölündə yox, dırnağın içərisində olmalıydı. Və hər yay buraya istirahətə gəlirik, dedi. Buranın havası mənə düşür. Bax, dedi cümlənin sonunda gələndə özündən əvvəl virgül və tre olmalıdır. Hər yay buraya istirahətə gəlirik, virgül, tre, dedi. Bax, burada tre yazılmayıb. Yəni, səhv budur. Rəşadətli zabitdir, dedi. Qoy mühüm siyasi tədbirlərdə iştirak etsin. Burada da hər şey qaydasındadır, dedi. Cümlənin ortasında gələndə hər iki tərəfdən virgül və tre qoyulur. Rəşadətli zabitdir, virgül, tre, dedi, virgül, tre. Qoy mühüm siyasi tədbirlərdə də iştirak etsin. Təkrar edirəm, dedi, cümlənin ortasına gələndə hər iki tərəfdən virgül və tre qoyulur. Burada doğru cavab 1 BC, 2 A D'dir. A variantı. 19-cu sual. Ona tapşırılan işi bitirib dostu ilə bizə gəldi. Cümləsində cümlə üzvlərinin ardıcıllığını müəyyən edin. Demək, ona tapşırılan işi bitirib. Nə edib dostu ilə bizə gəldi? Bu feili bağlama tərkibidir. O, ona tapşırılan işi bitirib. Burada feili bağlama tərkibi zərflik vəzifəsindədir. Yəni birinci 5. Kim ilə bizə gəldi? Dostu ilə vasitəli tamamlıqdır. 3. Hara gəldi? Bizə gəldi. Burada bizə yönlü çağırışçısı qəbul edən şəxsə vəzlidir. Bu vasitəli tamamlıq yox, yer zərfidir. Çünki bizə deyəndə ev mənası başa düşülür. Ona görə bu zərflikdir. Yenə 5. Nə etdi? Gəldi. Bu da feili xəbərdir. Şuhudi keçmiş zamanda ifadə olunmuş xəbərdir. 5, 3, 5, 2. Doğru cavab Y variantıdır. 20-ci sual. Şeir parçasındakı fikirlərə uyğun gələn aforizmi müəyyən edin. Qaraların içində ağa tez ləkə düşdü. Çünki yazı tək idi, yaman mələkə düşdü. Ləkəyə baxın, deyə tez bağırdı qaralar. Görürsünüz, burada deyədən əvvəl virgül tre qoyulur. Qara özü ləkədir. Qaraların içində ağ olmaq təhlükədir. Demək, burada doğru cavab, öz gözündə tiri görməyənlər özgə gözündə tük axtarırlar. Doğru cavab A variantıdır. Əziz dostlar, müqavimlər, bununla da sualların izahı yekunlaşdı. Ümidvaram ki, izahım sizin üçün aydın oldu, yararlı oldu. Ümidvarıq ki, keçirdiyimiz qəbul imtahanı səviyyəli sınav imtahanımız sizin üçün yararlıdır. Biliyinizi yaxşıca yoxlaya bildiniz. Sizə bütün sınav imtahanlarında və ən əsası qəbul imtahanında uğur qazanmağı arzulayırıq. Çox sağ olun. Növbəti imtahanlarda, izahlarda görüşənə dək.